Bismillahirrahmanirrahim. Alhamdulillahirabbil alamin. Rabbimizə şükürlər olsun. Uca Allahın salamı, salavatı peyğəmbərimiz sallallahu əleyhi və səlləmun, əhləbeyt əsablə üzərinə olsun. Uca Allah təala bizi, ailəmizi qorusun. Baxın, gözəl bir söz. Yenə də Allahı zikr etməkdən faydası. İnna fil qalbi qaswa. Hər bir insanın qəlbində sərtlik var. O sərtliyi ancaq nə aparar, nə əridər? Allahı zikr etmək, subhanallah. Bir gün Həsənəbəsin yanına bir nəfər gəlir, deyir ki: "Ey Həsənəbəsir, qəlbimin sərtliyindən sənə şikayət edirəm." Dedi: "Onu zikrlə ərid." Bitdi, zikir. Zikir həmçinin insanın qəlbi üçün şəfadır. Onun müalicəsidir. Qəfrət xəstəlikdir. Qəl xə qəlbi xəstə nədir? İnsana şək şübhələr yirir, fitnələr. Amma o qəlbin xəstəliyi aradan qaldıran nədir? Şəfası nədir? Allahı davamlı zikr etmək. Həmçinin zikr etmək İnsana nə Allahın vəli kulu sədə. Vəli nə deməyidi? Allah toruqulunu qoruyur, qorması altına alır, onun dualarını qəbul edir. Həmçinin nemətlər ancaq zikrindən cəlb edilər, bəlalər isə zikr ilə aradan qaldırılır. Bir insanın qəlbinə qəflət açılarsa, o zaman onun qəlbində sıxıntı, qəm-qüssə olacaq. Onu ancaq nə aradan qaldıracaq? Allahı çoxlu zikr etmək. Ona görə də zikir, zikir, zikir. Baxın ən əli mələikə -məl Mələklər belə zikr edən üçün başlanma diləyir. Hətta dağlar, ağaclar, Allahın bütün yarattıqları Allah zikr edən qulu görəndə sevinirlər, yanından keçəndə. Nəyə görə? Onlar bir Allahı zikr edirlər. Həmçinin kim çox zikr edərsə, o insan münafıklıqdan uzaq olar. Həm üçün, zikr edən insanın qəlbində elə bir ləzzət vardır ki, Bəlkə bu ləzzəti başqa əməllərdə, müstəbəb əməllərdə qazana bilmir. O görə də kim davamlı zikr edərsə, yol gedərkən, evinə gedərkən hər bir yerdə o zikri dilərlər, hamısı qiyamət günü onun lehinə şahid olacaq ki, torpaq belə şahid edəcək ki, Allahım, bu nədir? Bu səni çox zikr edən qullarından idi. Mən nədir? Şahidəm. Baxın, bundan böyük səhab ola bilərmi? Yol gedirsən, tıxacdasam zikir, estagfurullah, elhamdullah. Hansız zikri bilirsən? Bunu çox dinə, bunu çox dinə, bunu artır. Yeter ki dilin Allahı zikretməyəndə yaş qalsın. Və görəcəksən, həm dünya faydası, həm axirət faydası. Allahım, sən bizim sonrumuzu gözəl elə çox-çox zikr edən qullarına elə bizləri, Allahım, sən bizim bu gözəl vətənimizi qoru. Kim bu gözəl vətənimizə qarşı hilə, fəsad qurursa, Allahım, onları hilələrinə, fəsadlarına də hələk elə. Allahım, sən öz gücünü, qüdrətini düşmənlərimiz üzərinə bizlərə göstər. Allahım sən bizim əskərlərimizi qoru, sağ-salamat ailələrini qoruşdur. Vətən mübarizəsində şəhid olanlara qəni-qən rəhmət etilə, dərgahında ən uca məqama yetişdir. Allahım dünyasını dəyişən valideynlərimizi məkanında cənnət etilə. Amin.